1 sentyabr seçkilərində təkcə Milli Məclis yox, Ümumi İqtidar düşərgəsində bir yenilənmə olacaq. Bu barədə DİAZ-a daxil olan informasiyalardan belə anlaşılır ki, elə 1 sentyabrın ertəsi günündən yeni islahat dalğasına start veriləcək. Mənbənin iddialarına görə əsas islahat hədəfi isə yerli icra qurumlarıdır. Məlumatda deyilir ki, məhz bu idarə etmə sistemi özünü doğrulda bilməyib. Bakıda Eldar Əzizov gələndən sonra müəyyən qədər müsbət irəliləyişlər var. Amma Bakı tək Eldar Əzizovdan ibarət deyil, rayonları da var və elə son olaraq rəsmi xəbərlərdən də aydın oldu ki, Bakı meriyası tərəfindən paytaxtın 2 rayonunun rəhbərinə töhmət verilib. Qeyd edək ki, Bakı meriyası rəhbərliyi tərəfindən rəsmi xəbərdarlıq alanlardan biri də Yasamalın başçısıdır. Elə mənbəmiz də onunla bağlı məqama işarə edərək bildirir ki, bugün Yasamal Bakının üzqarasına çevrilib. Elşad Həsənov Yasamal küçələrini keçi qiymətinə tələm-tələsi satır. Səbəb aydındır. Bu adam 2 sentyabrı görev başında qarşılamaya bilər. Boğaza qədər çirkəbin içindədir. Yeni düzənləmə belə Elşad Həsənovu hədəfə çevirir. Mənbə iddia edir ki, Bakıda gözlənilən islahat dalğasında ilk olaraq 4 rayonun başçısı görevdən alınacaq. Onlardan biri Elşad Həsənovdur. Digər üçü isə biz izləməyə davam edin, məlumat veriləcək.